Tərtər hadisələri ilə bağlı təqsirləndirilən şəxs qismində tanınmış, lakin öldüyünə görə cinayət işinə bəraət verici əsaslar olmadan xitam verilmiş, müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Quliyev Elçin Mətləboğlu ilə bağlı qərar ləğv edilib. Kanal 13 AP-yə istinadən xəbər verir ki, Baş prokuror Kəmran Əliyev 31 yanvar 2022-ci il tarixdə bununla bağlı qərarı ləğv edib. Sözü gedən qərar bugün mərhum hərbiçinin anası Validə Əhmədovaya təqdim olunub. Qeyd edək ki, bir müddət əvvəl Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidmətinin mətbuat xidmətləri tərtər işinin yenidən araşdırılması üçün istintak qrupunun yaradılması ilə bağlı məlumat yayıb.